Azərbaycan və Ulduz jurnalında çap olunmuş şeirlər silsiləsinə görə Məmməd Araz Azərbaycan Respublikasının dövlət mükafatını alır. Məmməd Arazın şeirləri həm də Azərbaycan xalqı üçün bir ümid yeri, güvənç yeri oldu. Bir də olur ki, sənin atanı təkcə sən yox, səni əhatə edən cəmiyyət də sevir. Ki yazdığı daşda, yazdığı bulaqda, o dağda, o dərədə, o ağaçda, o çiçəkdə hamısı insandır. Hamısı, obrazlar hamısı insanlaşıb. Məmməd Arazın poeziyası demək olar ki, o misralar atalar sözlərinə çevrilir. Dosye, Şənbə günü, saat 9-da, Xəzərdə.